Herkese selam dostlar, ben Samir Bey. YouTube kanalıma hoş gelmişsiniz. Bugün yine çok farklı mövzu ile sizden karşınızdayım dostlar. Yəqin ki videonun başlığından herkes aydındır ki, bu videoda Samir hayatında ilk defa yediği yemekleri, ilk defa ettiği... İlk defa ettiği işleri sizlerle paylaşır. Demek ki bu videoda da hayatımda ilk defa çiğ köfte yiyirəm ve həmçində hayatımda ilk defa dürüm yiyirəm. Prosto ben bunu başa düşmedim ki bu nedir? Doğrudan mənim de maraqlı var. Tamam sen nedir? Çiğ köfte çiğdir yoksa pişmişdir? Bunu da pişirsek olacak pişmiş köfte. Demek ki sizin de çok vaxtınızı almak istemiyorum. Bu köftenin dadına bakmak istiyorum. Sadece olarak birinci dürümden başlayayım. Biraz can dürümün dadına bakaq görək. Bu nəzərinizdə çatdırım ki 3 aydır biz yemek videosu çekirik ve Salman həmişə kameranın arkasından bakır. Onu gördü Brad. Gəlin. Aa, bu bir sen nedir dürüm? Çiğ köftenin dürüm variantı. Uy da brad, acılığın hissediyorsan. Lahmacun da gəlir. Bəlkü bəh. 3 aydan sonra kameranın arkasında ilk köfe yemeği yiyir, onu da tövçü üstünə. Brad, acıldı ya. Çiğ köfte hakkında eşitmiştim ki azıdı, ama doğrudan da azıymış. Bu arada, bak keçen dəfəki videoda da yemek videosunda mənim hamburgerim içində xiyar turşusu var idi. Nəsə bunun dadına karşı mənim bir interesim var ya başa düşsən. Nəsə ləzzət eləməməyə başlayıb. Bəzi insanlar kimi ləzzət eləmir. Bu nədir? Burad, bu nədir? Təsəvvür dürüm budur da. Bu yiyimiz nədir? Adıdır, dəhşət. Dostlar, elə yemək yeyədən özərinizə çatdırım ki, bildiyiniz kimi biz Instagramda zerums.az adında game səhifəsi açmışıq. Bir sözlə gameləri online satışı ilə sizlərə çatdırırıq. Və biraz araşdırdım həqiqətən də. Deyəsən, ən ucuz satan game səhifəsi bizi. Bir sözlə bazarı öldürməyə gəlmişik. Deməli dostlar, bitişdəyə alım da. Ay Allah. Bu nədir? Deməli dostlar, bizim səhifəmizdə siz t-shirtlərinizi 16 manata, sweatshirtlərinizi 24 manata, hoodie geyimlərini isə 29 manata ala bilərsiniz və bunu da nəzərinizə çatdırım ki, bunlardan əlavə biz həmçinin kapşonlu və qolqısa köynəklər də hazırlayırıq. Yəni bir koftanın üstündə həm kapşonlu, həm də qolqısa bir köynək var. Çox mantıqlı. Nə başlasın? Bir sözlə qolqısa təsəvvür edin, qolqısa bir köynəyi təsəvvür edin, prosta kapşonu var. Koftaların üzərində də boş bir kofta təsəvvür edin. Bütün istədiyiniz hər şeyi, yəni logosu olsun, yazısı olsun, bütün hər şeyi ödənişsiz bir şəkildə vururuq. Ayca, birini hazır göndəriblər, birini də deyir ki, özünüz edin. Nə anı? Deyə qabağımda oturub. Yaxşı, xiyardır, pomidordur və limondur. Bunların hamısını ayrıca bir qaba qoyubdular. Burada da gördüyünüz kimi köftələrimiz var. İlk dəfə də ömrümdə köftə düzəldəcəm. Bura, bunu bir sən necə yiyirlər? Baba, mən səndən baş salımlar. Deməli, bunu bir necə cırırlar. Ya, sən bir də yer bax, adamısan. Mən bilirəm nə. Adamısan. Görə-görə gəlmişik də, dədə babalarımız. Deməli, dostlar, nə edirlər? Baxın, bunu açdınız birinci belə. Bunu da belə qatdaladınız. Baba, bu limonu götürürsünüz bu limonu. Sıxırsınız bunun üstünə, baba. Ay Allah, ay Allah, va, belə öyle sıxırsınız. Çox da limonlu olmağını istəmirəm, elə bir dəfə bir dənə limon sıxdınız bəsdir, qoyursun bunu qırağa. Safet qanı. Yaxşı, əlbizi də göndərilmiş bu kağızları silirsiniz. Sonra, bir dənə lavaş götürürüz. Obisi lavaş qoydunuz. Yaxşı, bunu bura qoymasanız olar, biz indi biraz eşək, neyse. Sonra bunu açırsınız. Bunun içində kahıdır, bir dənə nəsə sos kimi bir şey qoydular. Aba, bunun yeri buradaydı yetim. Göz... Aaaa! Dağıttın! Bədbər! Hiiii! Aa, bura qoyma! Gətir bura! Ana qoyma, dağılır, gəlir ha! Deyil, gətir bura, gətir bura! Tez ol! Bədbəx sənisən, Quran haqqı. Tökə gedir, bir insan nətər görməyə bilər ki, ayağına su tökdür, xəbəri yoxdur. Tez ol! Gedir. Tez ol, yetim, tez ol, quruyacaq qalacaq, tez ol. Və getdi, bəxtimiz gətirdi. Get. Deməli dostlar, çiğ köftəmiz buradadır gördüyünüz kimi. Oy da, bu nə dola, oy, çox suludur, Allah haqqı. Kahını götürürük birinci, kahını götürürük. Bunu götürüb belə bağlayırıq, iki nə qoyaq dənaz.
Bak, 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 koyduk belə, koyduk belə, koyduk belə, koyduk belə. Xiyar turşusunu çıxarıq. Xiyar turşusunu koyuruq bura. Bir dənə xiyar turşusu, bir dənə pomidor, bir dənə pomidor. Sonra bunu belə qatdalayırıq. Bak, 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 bak. Of, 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 of. Bunu belə edirik. Yox, deyək. Bir dənə edirik. Bak, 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 bak. Ne gedirsən ya ağız açıb baxırdın. Gət, götür, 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 götür. Gəl, gəl. Ay, sən hazırlamışam, gəl. Ay, gəl. Çiğ köftədə belə bir qanun var. Birinci dostuva hazırlamalısan. Çox güvənmə dostuva, dostunu qoyarım olsun. Ay, bu lavaşı niyə bura atmışam? Sonra bir dənə lavaş götürürük təzdəndən. Of, of, of. Nə gedir, nə gedir. Ay, sənkinə heç tost vurmamışdım, yox. Ama bu sən nədir? Balığı batırıb yiyirsən, naşırıb. Mən belə şeydən yemirəm burası. Of, çox buz kimi oldu. Qoyduq, bir dənə kahı götürdük. Qoyduq arasına. Qatdaladıq belə. Nə gedəcək, nə gedəcək. Sonra bir dənə xiyar turşusunu götürürük, qoyuruq bunun qabağına. Bir dənə xiyar turşusu qoyuruq qabağına. Bir dənə pomidor qoyuruq. Bir dənə pomidor qoyuruq. Sonra bunu qatdalayırıq. Ay Allah, ay Allah, ay Allah. Buradan bir dənə lavaş götürürük. Bunu da belə qatdalayırıq. Bunu da altın belə bağlayırıq ki, biyaq başımıza yenə şeylər gəlməsin. Və. İlk dəfədir özümün düzəltdiyi çiğ köftə yeyirəm və həmçində çiğ köftə yeyirəm. Neysə. Onu bilmirəm, amma bilirəm ki, belqinan babak gedir. Dostlar, hamısını, deməli, yəni dürümü, çiğ köftəni özüm düzəldib yedim. İndi isə mən bunun dadına baxmaq istəyirəm. Sadə prosta bunun dadına baxmaq istəyirəm. Amma ki, birinci sən istəyirəm ki, sən dadına baxasan. Hə, yox, çox acıdır. Onu yerə yemədim, çiğ yandırar, Tək ki, yemək acı olsun. Biz həyatda o qədər acılar görmüşük. Gəl. Götür, götür. Nədir ki? Mən sənə dedim ki, şeylə yemə. Bir dənə fikir verdim, bunlar siz yəndə ədviyyatsız, xiyar turşusuz, pomidorsuz, belə limonsuz, kağıtsız. Məsələdə bu şey gedir, belə yapışqan. Yaban, yaban. Nəbə saldıq yəni? Abi siz de yandırır, yandırır. Didikçe de lezzet edir adama. Bu yemek nedir ki? Ben hayatta o kadar azıda görmüşüm ki. Dostlar, nezlerinizde satırım ki, süfrede gördüğünüz her şeye 13 mat 90 kapı pul verdim. Ümumilikde ise 15 mat ya, yani böyle deyim. Gel böyle bir şey edeyim. Gel bir tane zarafatsız nar şaraba batır bir yey. Az olsa bir şey edeyim. Gel böyle deyim. Asla başımsın. Bəs edir məncə. Aha, indi onu düzəltmə qoy. Qoydum. Kahını qoy. Əxiyyər, kahını buna bükür. Mən də kahını bükür sonra qoy da. Bir dənə tök bundan. Limonu sıx. Aha. Xiyarı qoy. Gəl. Yaxı zarafa deyirəm. Hə, büküm. Bük. Bir dənə. Əslində aşağımla datdı, prosto deyil. Bəli dostlar, çiğ köftə həyatımda ilk dəfə yedim adlı videomuzun sonuna gəldik. Həqiqətən də dadı mənə çox maraqlı idi. Ömrümdə heç vaxt yeməmişdim və heç yerdə də həqiqətən yeməmişdim. Çalışacağım ki, YouTube kanalımda yay fəslə gəldi qabaqdan. Həyatımda olan ilkləri sizlərlə daha çox paylaşım. Məncə bu qədər hər şeyi yoxladıq. Nar şarabından tutmuş, lavaşına kimi hamısının dadına baxdıq. Məncə artıq başqa heç bir şeyin dadına baxmırıq. Bir dən belgisim, boğazım həqiqətən səncə yandırır. Sən belgisim, bir dən sual verim. Bəs bu qədər yemək artıq qaldı da, belə deyək də, hələ bir-iki nəfər doyduracaq qədər də.
Bəs bu ne deyir? Bura sən bu salva iki cümlə ilə cavab verəcəm. Həzrət Əlinin belə bir sözü var. Zənginlərin israfı yoxsulların ehtiyacı qədərdir. Məncə başa düşdüm nə demək istəyirəm. Get. Bəli dostlar, gəldi videonun sonuna və daha çox belə videonun gəlməsini istəyirsiniz, sən işləyim kimi təbii ki də bunu like edir mənə bilə bilərsiniz. Bəlkə ola bilsin, heç mənim ağlıma gəlmədi, sizlərin ağlına gəldi ki, Samir həyatında ilk dəfə başqa nə yiyə bilər, başqa ilk dəfə nəyi yoxlaya bilər. Bunları da öz fikrinizə uyğun yorumlara yazmağı unutmayın. Həqiqətən də yay aylarında sizlər üçün çox gözəl bir videolar planlamışıq. İnşallah ölməsək qalsaq hamısını çəkib sizlərə təqdim edəcəm. Və hər dəfə dediyim kimi unutmayın ki, hamınız ürəksiz, növbəti videoları görüşmək ümidilə. Sizləri həqiqətən də çox sevirəm. Yaxşı ki varsınız. Fertli Tom.